Her zaman fərqli tərzi ilə seçilən əməkdar artist Elza Seyidcahan onun sirrində sirləri ilə üzləşdi. İmkan vermir ki, o zibilli kutusunda bir şey qalsın, bombuzlar gəlib götürsünlər. Mən qarşımdakını iç yüzünü açıram. İlk sevgisi və onları ayrı salan səbəbdən danışan müğənni göz yaşlarına hakim ola bilmədi. Mən onu çox sevirəm. Özləməkdən bitti, özləməkdən bitti. Elza Seyidcahan dünyaya nigahdan kənar uşaq gətirən şov biznes nümayəndələrinə nə irad bildirdi? Uşaq dünyaya gətirilər, son zamanlar dəvə olur. Bütün bu sualların cavabı onun sirrində.